İyunun 27-sində hüquq mühafizə orqanları əməkdaşlarının Fransanın Nanter prefektində 17 yaşlı Əlcəzairlini güllələyərək qətlə yetirməsindən sonra başlayan ixtişaşlar zamanı ötən gecə 72 nəfər saxlanılıb. Bu barədə yerli telekanallar Fransa Daxili İşlər Nazirliyinə istinadən məlumat yayıb. Həmin şəxslərdən 24-ünün Paris regionunda saxlanıldığı bildirilir. Bazar ertəsinə keçən gecə saxlanılanlar sayı 160 olub. Qeyd edilir ki, Daxili İşlər Nazirliyinin məlumatına görə iyulun ikisinə keçən gecə Fransada kütləvi ixtişaşların 719 iştirakçısı saxlanılıb. Qarşıdurma zamanı 45 polis və jandarm yaralanıb. Ötən gecə olduğu kimi 45 min asayiş keşikçisi səfərbər edilib. Ümumilikdə Fransada ixtişaşlar başlayandan 3,5 minə yaxın adam saxlanılıb.